I count to three. Karşısında başa eləm, çünki sadəcə olaraq bu, belə deyim də, bu mənim ikinci filmim olsa da, İsmail, bizim səninlə bir yerdə ikinci filmimiz olsa da, bu biraz tez çıxdı bu film. Yəni birinci filmdən daha tez çıxdı, ona görə həyəcan biraz daha çox idi. Yəni biz bilirik necə işləmişik hamımız, çox mehriban da olmuşuq, belə də olmuşuq. Чыксын да, байрак чыксын да. Итог, это уже хорошо. Оксана, Исмаил, сау олун ки сиз бизи дават элдиз, бизе инандыз. Азер, эллер ве саулык. Спасибо тебе за все. Шахмар, гözлер ве саулык. Эжирам сени. Азер, Ниджат, спасибо вам, друзья. Я просто горжусь вами. Шахрияр. Гордон, она зор олды, да? Ахры, эл олды, эр шей. Спасибо тебе. За все. За все. Нура. Где? Поднимите, а, там. Спасибо тебе огромное, солнышко. Огромное спасибо тебе. Рася, Фуат. Etibar öz komandasıyla Ruslan. Başka Fox'u bitti. Sağ ol sana göre. Hamza göre teşekkür. Erlan, спасибо тебе. Спасибо за все. Ana, işine göre teşekkür ederim. Sakkallı oğlan ya. O iyi. Zaga, zaga. Sen sağ ol. Спасибо, сен өз миннаттарым билдирим. Эмир Мурадов, огромное тебе спасибо, друг. Спасибо. Сеймур, огромное тебе спасибо. Буртан Эльбина, мен сауабларды чатырам. Деля, а, бизин Деля-мыз. Бу бурда йокту, ама... Инди келер, зангелер, бишик келер чатырам. Деля, спасибо тебе. Ты самая лучшая. Size mən öz minnətdarım bildirəm əlbəttə ki, gözəl musiqiyə görə qarşınızda baş əyirəm. İyi, bizdə Azər xanım. Azər, спасибо. Qarışı, ребята, kimi ola bilsin yaddan çıxdı bilmə, Fariz həmişə bizə dəstək olur. Qarşına baş əyirəm, Əbdülüm, müəllim. Я вас люблю, просто люблю, уважаю. Kazım müəllim yoxdur burada, Kazım müəllim də olsaydı daha yaxşı olardı. Səhəti ilə bağlı. Uşaqlar, baş əyirəm hamısının qarşısında. Ən azından elədik nəsə bir şey. Deyə bilərəm mi, bilmirəm. Amma yəni elədik kimi bir şey. Sağ olun. Zavaz, Rüzya.
korkun oğlum. Ama yine de bizimlesiniz. Teşekkür ederim. Çok sağ olun. Teşekkür ederim. Var olun. İnşallah ki bizim hele ki sizinle çok çok geleceğinde işlerimiz inşallah olacak. Ben şimdi böyle bir teklif edeceğim. Uşaklar bizim de böyle bir tane backstage filmimiz var. 21 dakika. Bəli, bəli, 21 dəqiqə. İndi hal-hazırda mən onu istəyirəm açım ki biz hamımız onu izləyək. Hə? Və heç kim görməyim, heç kim görməyim. Oğlum! Əziz dostlar, əslində mən sizə bir də söz deyim. Deməli, bütün buradakı hamısı kadrlar ki var, hamısı bunu mən çəkmişəm öz telefonuma. Hamısını abuza götürmə, mən çəkmişəm. Adi telefonuma çəkmişəm və bütün hamısı hər şeyi göndərmişəm və sağ olsun Aska bunu hamısı qəşəncinə yığıb. Çox kadrda gördüyünüz kimi, yəni bəzi səhnələrdə mən ümumiyyətlə olmamışam deyə ona görə çəkməmişəm. Görürsünüz ki, yox da həmən kadrlar. Yəni ki, gərək mən gələrdim həmən o səhnələrə. Amma düşünəm ki, qəşək bir film alındı. Bax, belə bir qəşək film inşallah ki, bizdə qala gecəsindən sonra da alınacaq. Onu demək istəyirəm ki, əvvəldən qala gecəsindən öncədən gün ərzində çox həyəcanlıydı. Belə baxanda aparıcıyam və həyəcanlanmamalıyam səhnəyə çıxan, amma burada özümü uşaq kimi hiss edirdim və böyük bir Yəni, məsuliyyət altındaydı. İnşallah ki, qalamız çox gözəl keçdi. İnsanların alıqışına səbəb oldu, onların gülüşü və sonda isə təəccübləndilər. Bu, çox yaxşı enerji verdi bizə. Bu günləri indi isə hal-hazırda oturmuşuq Koza restoranda və bu gözəl günü qeyd edirdik. Buna görə bütün ailəmizə, yəni böyük Oksimedia komandasına, Aksana Rəsulova, Vüsala, Sevgi Romanı filminin bütün ailəsinə təşəkkürümü bildirirəm. Bir dənə bunu qeyd etmək istəyirəm ki, bu ideyadan öncə başqa bir ideyadan başlayaraq mən şahidi olmuşam bu ideyanın, sevgi romanı ideyasının yaranmasında və Aksana Rasulovanın necə həyəcanla, coşquyla, fikirlə, əziyyətlə reallaşmasını istəyirdi və şükür ki, reallaşdı və çox gözəl Möhtəşəm reallaşdı. Bütün komandanı təbrik edirəm. Mən özüm də onun içində daxil olmaqla. Neyi demək istəyərdim? Biz indi film haqqında filmə baxdıq burada. 21 dəqiqəlik və orada ancaq əyləncəli kimi görünür hər şey. Xoş təəssürat bağışlayır adama. Amma filmin içində əlbəttə ki, çox keşməkeşdi, əsəb, filan, gərginlik, hər şey olur. Amma bütün bu gərginliyin hamısı son nöqtədə gəlir, bağlanır filmin adına çox oxşayır, sevgi romanı. Bir şey ki, sevgiyə bağlıdırsa, onun gözəlliyə gəlib yetişməsi mütləqdir. Əslində, mən şokdayam hələ də. Yəni, dediyim kimi, filmdə senari bizi... Əslində, mən şokdayam. Filmdə ən çox mənə şoka salan elə senari oldu və sonluq oldu. Amma ümumilikdə mükəmməl heyiyyət və mükəmməl peşəkar iş gördüm. Çox xoşum gəldi. İnşallah, bayaq da dediyimiz kimi, qalib gələn heyiyyəti dəyişməzlər. Mənim özümə də xoş oldu komandada özümdən daha da peşəkar insanlarla işləmək. Operatorumuz Şahma, fotosfrilərimiz Rəşadla. Biz həmişə istəmişik ki, həmişə özümüzdən daha da artıq biliyə və texniki sahib olan insanlarla işləmi öpürəm hamısını. Mənim marağımı çəkən o oldu ki, yəni filmdə tərs köşə deyilən bir şey var ki, yəni film hər bir neçə dəqiqədən sonra yeni bir hadisə ilə açılır və adama marağı gətirir. Doğrudan da mənim üçün çox maraqlı oldu, yəni xarici filmlərə ola bənzətdim biraz. Film mənim üçün çox maraqlıdır. İşləməyin öz bir yeri var idi. Filmə baxmağın da öz yeri idi. Çox həyəcanlı idi. Çünki burada hər səhnəsində bir zəhmətimiz var və onun bəhrəsini görmək istəyirdik. Bütün yaradıcı heyətə təşəkkürümü bildirirəm. Uğurlar və ardı gəlsin. Bugün münasibəti ilə hər kəsi təbrik edirəm. Çox xoş idi bu komanda ilə işləmək. Uğurlar. Thank you.
hamımızı təbrik edirəm. Uğurumuzdu bugün. Yığışmışıq onu qeyd edirik. Bu filmdə işləmək həqiqətən də çox gözəl idi. Hər kəs öz işini görürdü. Ancaq daha necə deyirlər, gözəl cəhət oydu ki, hər kəs bir-birindən əl-ələ işləyirdi. Yəni çox gözəl, çox super. Bilmirəm nə dərəcədə düzgün olar tərifləmək, çünki yaradıcı heyətin sastavındaydım. Çox gözəl, mehriban, sevgi dolu bir film alınıb. Mən də filmi çox sevdim. Çox gözəl kadrları var idi filmin və baxdıqca adama maraqlı gəlirdi ki, bəs ardı sonra necə olacaq və ən çox mənə sonu xoşuma gəldi. Bol bol prosmotru arzulayıram. Prosmotr neydi Azərbaycan dilində? Hə, bol bol baxış arzulayıram. İnşallah xeyirli, uğurlu olsun. Hamını təbrik edirəm. İlk öncə filmdə dəvətə görə Oximedi Production-ın rəhbəri Oksana xanıma minnətdarlığımı bildirirəm. İnşallah bəyənərsiniz. Yaxşı filmdir. Düşünürəm ki, 10 dənə komedi janrında film çəkilirsə, bir dənə də melodram olsa yaxşı olar. Жёстко, красиво, чётко, изящно. Düşünürəm ki, ölkəyə, millətə, vətənimizə ən gözəl bir film çəkdik və uğurları bor olsun, biz də sevinək və bu filmin hələ ki fəxri içindəyik. İnşallah bundan da sonra Oximedia Production, başda Oksana xanım olmaqla belə böyük layihələr tez-tez olar. Bu filmə artıq baxmayaraq ki, qala gecə idi, amma 4-cü dəfə idi ki, baxırdım. Yəni, dostlarımın sayəsində qapalı baxışda baxmışam, amma böyük ekranda baxmaq daha başqa bir ləzzət idi. Və artıq filmdən olan statlar, məsələn, Oksananın dediyi, niyə də niyə? Bax, o söz artıq dilimizdədir. İnanıram ki, doğrudan da xeyirli, uğurlu olacaq. Əziyyət çəkən hamısını təbrik edirəm. Uğurlu və bərəkətli olsun. Hər kəsi təbrik edirəm. Çox gözəl komanda ilə işlədik bu dəfə bu filmdə. Hər kəsə uğurlar arzulayıram. Çox gözəl filmdir, inşallah ki, davamı olar. Xoşum gəldi. Oğullu qız da olsun, hətta nəvəli olsun, yəni davamlı olsun. Bu qədər. Başqa nə deyə bilərik? Gözlənilən gözəl oldu, hər şey çox yaxşı oldu. Hər kəs üçün xeyirli uğurlu olsun. Bu gözəl qrupa ilə işləmək həqiqətən çox xoş idi. Hər kəsin kariyerasında inşallah gözəl bir səhifə açar. Hər kəsə xeyirli uğurlu olsun. Gözəl bir qrupa ilə gözəl bir film alınıb. Mən belə qiymətləndirirəm. Necə ki, qrupa necə gözəl idi, necə mehribancılıq vardı. Filmin özündə də o həmin mehribancılıq, o istilik var idi. Mən yenə də kinoteatrlarda yenə həmin istiliyi arzulayıram bu filmə. Bütün heyətə uğurlar arzulayıram.
həmişə uğurlara doğru irəliyə bu komanda ilə. Senarist super, həddindən artıq. Yəni mən bunu gözləmirdim. Həddindən artıq çox super alındı. Çox gözəl kollektiv oldu. Mən sevindim ki belə bir kollektivlə işlədim. Uğurları bol olsun. Həmişə belə kollektivdə işləyək. Film özü bir tamaşaçı kimi şəxsən mənim özümün xoşuna gəldi, bəyəndim. Və bu komandada iştirak eləməyi mən çox qurur duyuram. Təşəkkür edirəm Oximedia Production'a bizi dəvət elədiklərinə görə. Başda Oximedia Production'a təşəkkürlər. Başda Aksana xanım, İsmail Bağırov, Vüsal Hacı Qadir. Bütün heyətə təşəkkürlərimi bildirirəm. Çox şad oldum ki, belə bir mehriban kollektivdə qısa bir rolum olsa da bacardığım qədər çalışdım, öhdəsindən gəlim və belə bir kollektivin arasına qoşuldum. Çox şadam. Eşdiyimə görə hamı bəyənib, hamı bəyənibsə bu artıq nəticə deməkdir. Nəticədə mən bu komanda ilə əldə eləmişəm, hamını əlindən öpürəm, sağ olun. Biz ömür boyu cürbəcür Azərbaycan filmlərinə baxmışıq, köhnə filmlərə. Hansı filmlərə ki, dəfələrlə baxmaq olur və o filmlər ölməz adını alır. Yüzlərlə, minlərlə dəfə. Sevgi Romanı filminin yaradıcı heyətinin bir hissəsi kimi istəyərdik ki, bizim filmdə o siyahıya daxil olunsun və baxmaqdan heç vaxt, amma heç vaxt doyulmasın və tarixdə qalsın. Xeyirli olsun inşallah, uğurlu olsun. Mənim üçün doğrudan dəyərli oldu burada qrup panel işləmək. Həmişə təəccüblüdür ki, tamaşaçılar üçün ki, obyektiv yumurudur, amma ekranda dördkünc görürük. Bunun özü bir mövzədir. Biz də çalışırıq ki, o dörd bucaq gördüyü kadrın içində öz yeniliklərimizi görsədək və tamaşaçı təəccübləndirək. Uğurlu film. Maraqlı proyekt, gözəl komanda, çox xoşum gəldi. İşləməyə də xoşum gəldi, filmə baxmağa da xoşum gəldi. İlk növbədə bütün komandanı təbrik edirəm. Sevgi Romanı filmin istehsalında iştirak edən bütün komandanı və bu gecənin qəhrəmanları Aksana, Şəhriyar, Azər, Şahmar, Əbdülqəni müəllim və hər kəsi, yəni kimlər görmürəm. Bu müəllimdə pul var idi, bir dənə o yadımda qaldı. Doğrudan sözün yaxşı mənasında təəccübləndim. Mən hər kəsə məsləhət görürəm bu filmə baxsınlar. Təbrik edirəm uşaqlar, hər kəsi.
Bir tamaşaçı kimi musiqi, görüntü, səs, aktyor oyunu, bütövlükdə hər şey mükəmməl. Film çox, çox maraqlı idi doğrudan və məncə hələ Azərbaycanda belə maraqlı film yox idi. Mənim əzizim Aksana artıq neçənci filmdir ki, prodüsörlük eləyir və hər dəfə də film çəkəndə əvvəlki filmdən daha yaxşı, daha yəni perspektiv vəd eləyir. Və inanıram ki, filmlərin içində ən çox kassa bu film toplayar. Ümumiyyətlə, bu artıq üçüncü layihədir ki, biz Aksimedia ilə Aksana xanımla birgə işləyirik və hər dəfə onunla iş görəndə, bu komanda ilə iş görəndə böyük bir zövq alıram. Hər bir növbəti layihəmiz ondan qabaqki layihəmizdən daha uğurlu olur və inanıram ki, bu bizim hal-hazırda ən uğurlu layihəmizdir və bundan sonraki layihəmiz daha da uğurlu olacaq. Mən olmasaydım, film ağ-qara rəngdə olacaqdı. Filmi çox bəyəndim və bütün heyətə uğurlar arzu edirəm. Mən sizi ürəkdən təbrik edirəm. Bu kollektivə görə təbrik edirəm. Bu insanlara görə təbrik edirəm. Belə bir atmosferi formalaşdırmaq, belə bir dostları ətrafınızda cəmləşdirmək çox çətindir indiki zamanda. Peşəkarlar burada əyləşib, çox dəyərli aktyorlarımız. İndi mikrofonu bir nəfərə vermək istəyirəm. O xanım sizin komandada bəstəkar kimi çalışır. Я ночью открываю твой дом. Я ночью захожу в твои сны. Сегодня лишь альбом воспоминаний. Прошедшие следы огромной нашей любви сегодня и вчера, покоя нет и сна. Я просто
Qəlbində hiss olunmasam da, ətrafında dolanmasam da, hər zaman kölgən olacağım. Sevdiğin tek anılmasam da, qəlbində sevgin olmasam da, əlindən artıq tutmasam da, hər zaman kölgən olacağım. Dolaşsam da, gülleri sensiz geçirsem de, dadını ətrini duymasam da, her zaman kölgen olacağım. Sevdiğin tek anılmasam da, kalbinde sevgin olmasam da, elimden artık tutmasam da, her zaman kölgen olacağım. Yerlerde bensiz olsan da, tattığımız tattan bensiz tatsan da.